Məşəd şəhərində İbrahim rəisi ilə vida mərasimində izdiham yaşanıb. Məlumatlara görə, mərasimdə 3 milyona yaxın insan iştirak edib. Rəisinin nəşini aparan avtomobili əllərində mərhum prezidentin fotolarını daşıyan böyük insan seli müşahidə edib. Məşəddən əvvəl isə bugün Cənubi Xorasan vilayətinin Bircənd şəhərində prezident rəisi ilə vida mərasimi keçirilib. Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanla vida mərasimi isə bugün Tehranda olub. O, Şah Əbdüləzim Abidə kompleksinin ərazisində dəfn edilib. Ötən gün isə helikopter qəzasında həlak olmuş İran prezidenti və digər şəxslərlə Tehranda rəsmi vida mərasimi olub. Mərhum dövlət başçısı ilə vida mərasimində 10 minlərlə insan, o cümlədən 50-dən çox ölkədən rəsmi nümayəndələr iştirak ediblər. İlkin Əli, ATV Xəbər.